Salam dostlar. Bu gün qədim kitabların oxunması texnikası barəsində danışmaq istəyirəm. Baq bir video gördüm sosial şəbəkədə. Bir Yahudi filosofu bir dostu ilə oturub əski əhdin əhvalatlarını, konkret desək Yusifin əhvalatını müzakirə edirdilər. Onun qardaşları ilə görüşməsi, bu görüşün təfərrüatları, bir onların getməsi, bir qayıtması, Binjaminlə onunla münasibət, digər qardaşlarınınla münasibət və iki ciddi, ağıllı kişi bunu ciddi-ciddi müzakirə eləyirdilər. Biz təbii ki, biraz da qərb təhsili aldığımızdan, ağlımın bir köşəsi başladı məni qıdıxlamağa ki, bir ateist düşüncəsi ilə bir materialistik düşüncə mədəniyyətində yetişmiş bir insan bu dialoqu necə qavrayar? O, o gülər buna ki, bu nə deməkdir? 2-2 kişilər oturublar, qədim bir əhvalatı çevirirlər o üzünə, çevirirlər bu üzünə. O münasibətlərdə nəsa axtarırlar sanki bir falçı kofe qalıqlarının üzərində gələcəyi oxumağa çalışırmış kimi. Bu nə qədər, nə dərəcədə ciddidir? Bu nə dərəcədə epistemoloji olaraq əsası var? Kimin illərdir şərq bununla məşğulub. Əslində bu həqiqətən də belədir. Bu kofe qalıqları üzərində fala baxmağa bənzəyir. Və bütün şərqdə, istər uzaq şərqi olsun, Zaten Konfutsiy çılıq ənənəsinin ən qədim kitablarından birisi olan dəyişikliklər kitabı elə falə baxmaq kitabıdır. Elə fal kitabıdır. Bilirik ki bütün digər dini kitabları da fal aləti olaraq istifadə eləyirlər. Hər hansı bir səhifəsindən açırlar, bir ayə oxuyurlar, bir surə oxuyurlar. Bu şeylər var. Bu məsələn Avgustinin həyatında da olubdu. Məsələn ona aç oxu deyilibdi hansısa bir pəncərədən və gedib evdə həmen Bibliyanı açıb açdığı ilk səhifədən oxuduğu sətirlər onun bütün həyatını dəyişib və o bir qnostikdən dönüb olub xristiyan. Yəni insanların həyatını bucür istənilən bir səhifədən açılma, sonra bunu ciddi alaraq oxuma vardır. İndi qədim kitabları oxuyarkən niyə bu əhvalatları Hansızsa bir məhəşət söhbətləri bu qədər elmi, fəlsəfi, dəyər kəs beləsin ki. Elmi deyəndə mən burada kognitiv, yəni dərk etmə xarakterli nəzərdə tuturam bizim klassik anlamda bu, elmi deyil. Niyə bu insanlar buna bu qədər enerji sərf eləyirlər ki? Məsələ burasındadır ki, şərq baş verən hər hansı bir şeyi Bu univərsumda baş verən hər hansı bir şey çox ciddiyə alma yanaşması ilə bilinir. Yəni nə baş verirsə, hamısı ilahi xarakterlidir. Yəni bu dünyada adi heç nə yoxdur. Hər hansı bir nağil, hər hansı bir əhvalat öz özlüyündə son dərəcə dərin və mənalıdır. O, o baxımdan fəlsəfə yapmaq üçün şərq müdrükləri həçidən istifadə eləyərlər. İndi oturmuş bir ənənəyə görə bir insan fəlsəfə yapmaq istəyirsə, o mütləq kərə başqa filosofları oxusun, mümkün olduğu qədər müasir filosofları, ən dəbdə olan filosofları oxusun və öz nitqini bu adlarla, terminlərlə doldursun, nümunələrlə, oxuduğu kitablardan, nümunələrlə təkciz eləsin. Yalnız bu halda onun fəlsəfə yapma üsulunun ciddi halıllar ki, hə, bu həqiqətən elmi, gözəl, müasir fəlsəfə yapma üsulu ilə məşğul olur. Amma məsələ burasındadır ki, fəlsəfə yapmağın çox fərqli üsulları var. Fəlsəfə yapmaq üçün heç də elmi kitablar oxumaq vacib deyil, tarix oxumaq vacib deyil. Yəcənk ki onlardan da bunu yapmaq olur. Bütün bunlarla bərabər həm də rəsm əsərlərinə baxıb fəlsəfə yapa bilərsən, kinolara baxıb fəlsəfə yapa bilərsən, şeirlər oxuyub fəlsəfə yapa bilərsən. Əhvalatlar, nağıllar, dastanlar, bioqrafiyalar və sizə etiraf edim ki, əslində onlar vasitəsilə fəlsəfə yapmaq daha maraqlı olur. Çünki bu zaman sənin qəlbinin bütün marağı o mövzunun içində olur. Əhvalat, nağıl bizi çox ilgiləndirir və biz onun içinə girərək dəfələrcə bu e, əhvalatları təkrar-təkrar danışaraq ki, şərqdə bunu çox sevirlər bu qissələri, onların içindəki ilahi hikməti anlamağa çalışırlar. Çünki əgər bütün gerçəklik ilahidən gəlibsə, onda yaşanılan hər bir əhvalat özündə ilahi hikmət daşıyır. Bəs elə isə demək olar həmin o kişilərə ki, niyə siz Yusifin əhvalatını bu qədər çevirib öyrənməyə çalışırsınız. Öz həyatınızda əhvalatlar azdır. E, təbii ki, öz əhvalatında öyrənə bilər, amma qanunlaşmış qissələr ki var şərqdə bunları sevirlər, onların üzərindən fəlsəfə yaparkən o artıq bir ümumi dilə çevrilir. Yəni bir koda çevrilir, mədəniyyət koduna çevrilir. Yusifin əhvalatı, İbrahimin əhvalatı və s. uzaq şərqdə məsələn Konfutsiyunun tələbələri ilə olan söhbətləri, Buddanın söhbətləri. Bunlar hamısı koda çevrilir və bu kod mədəni, mədəniyyət yaradıcı bir amil oynayır. Bu, bu zaman sənin yaratdığın fəlsəfi dili sənin ətrafındakı insanlar da başa düşürsə, onları paylaşa bilirsən və paylaşdıqca idrak məkanını genişləndirdikcə, həm də məna və millət məkanını da genişləndirmiş olursan, bir xalq olaraq oturmuş olursan və öz ruhunu formalaşdırmış olursan. Belə bu qədər qədim kitabların özünə məxsus oxuma texnikası var və istərdim ki, ən azı bu texnikanı xəfifə alan müasir təfəkkürlü, yəni rasionall, ateistik təfəkkürlü insanlar bunun üzərində düşünsünlər, yəni bu o qədər də Bəsit gülünəsi sadə bir şey deyil. Burada dünyanın tədqiqi vardır. Yəni bu insanlar dünyanı başqa cür tədqiq edirlər. Daha əl yetən insani material dolayısıyla. Təşəkkür edirəm diqqətinizə görə. Sağ olun.